Kartof suyunun inanılmaz faydaları. Çiğ kartofun faydaları pişmiş ve kızartılmış kartoftan daha çoktu. Medisin ağız haber verir ki, buna sebep kızartılan zaman terkibindeki vitaminlerini itirmesidir. Bəs çiğ kartof necə istifadə edilir? Çiğ kartofun adeten suyundan daha çox istifadə olunur. Çiğ kartof suyu qəbizliyi və bir çox dəri problemlerini həll edir. Hətta uzun müddət istifadəsi xərçəng xəstəliyinin müalicəsi zamanı da effektli təsirə malikdir. Lif baxımından zəngindir. Həmçinin tərkibində A, B, C vitaminləri, potasiyum, fosfor, maqneziyum, dəmir kimi minerallar mövcuddur. Çiğ kartofun suyunu içdiyiniz zaman ağız kənarında yayılan qızartılar yox olur. Pişməmiş kartof suyu qırışıqlar üzərində də faydalıdır. Dərini daha parlaq edir. Bu suya biraz pambıq batırıb dərinizə ehmalıca çəkin. Bu, dərinizin yorğunluğunu alacaq və göz çevrəsi şişkinliyini götürəcək. Dərinizi daxildə nəmləndirmək üçün isə hər gün kartof suyunu için. Həmçinin, mütəxəssislər bu suyun keçəlliyə də faydalı olduğunu açıqlayıblar. Saçları sürətlə uzatmağa kömək edir. Qida zəhərlənmələri zamanı kartof suyunu bal ilə qarışdırıb içə bilərsiniz. Ağrıların azalmasına kömək edir. Əgər mədənizdə yanma hissi varsa, kartof suyunu içə bilərsiniz.